Rusya ordusu ötən gecə Ukraynaya 30 raket atıb. Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Valeri Zaluzhny onlardan 29-unun məhv edildiyini açıqlayıb. Kiyev şəhər administrasiyası ölən və xəsarət alanların olmadığını, şəhərin hava məkanındakı bütün hədəflərin zərərsizləşdirildiyini bildirib. Raketin qalıqları Kiyevin Desnyansk, Dneprovsk və Darnisk rayonlarına düşüb. Rusiya Müdafiə Nazirliyi isə Kiyevin atəşə tutulmasını şərh etməyib. Bu arada Rusiya Müdafiə Naziri Sergey Şoygu poligonda əsgərlərin döyüş hazırlığı ilə tanış olub.